gələn il yanvarın 1-dən minimum əmək haqqının artacağı gözlənilir. Minimum əmək haqqı artırılan zaman həm 2023-2024-cü illərdə orta artım faizinin nəzərə alınması, eyni zamanda inflyasiyanın bu kontekstdə indeksləşdirilməsi nəzərdə tutulub. İqtisadçı ekspert Xalid Kərimli deyir ki, minimum əmək haqqı alan vətəndaşlar daha çox sosial təminata ehtiyacı olan vətəndaşlardır. Bu da onların sosial təminatının daha da gücləndirilməsinə xidmət etmiş olacaq. Bütün bunları nəzərə alaraq hökumət minimum əmək haqqını müəyyənləşdirərkən həm əmək qabiliyyətli əhalinin yaşayış minimum göstəricisini nəzərə alır, həm eyni zamanda inflyasiyanı nəzərə alır. 2024-cü ildə minimum əmək haqqı artmadığından və 2023-cü ildə inflyasiya müşahidə edildiğindən mən güman edirəm ki, 2025-in yanvarın 1-də minimum əmək haqqının artırılması zamanı təqribən 10-15%-lik bir artım gözlənilə bilər. Ötən il ölkədə 8,8% inflyasiya olduğuna diqqət çəkən Xalid Kərimli qeyd edib ki, Mərkəzi Bankın proqnozlarına görə bu il 3,5-4% inflyasiya müşahidə ediləcək. Bunları nəzərə alaraq əmək haqqının 10-15% arası artırılacağı gözlənilir. İndiki halda minimum əmək haqqı 345 manatdır. Təqribən 390-400 manatlıq biz növbəti ildə minimum əmək haqqı səviyyəsini müşahidə edəcəyik. Minimum əmək haqqının artırılması həm də ölkədə əmək haqqıların şəffaflaşmasına müsbət təsir göstərir. Təbii ki, işçiyə minimum əmək haqqından aşağı əmək haqqı təyin etmədiyindən, yəni minimum əmək haqqının artırılması şəffaflaşmanı artırır və ölkədə əmək haqqıdan vergi toplamaq həcmini artırır. Bu baxımdan hökumət həm əmək haqqıların rəsmiləşməsində, həm də artırılmasında maraqlıdır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən də Xəzər Xəbərə bildirildi ki, qurumda minimum əmək haqqının artırılması ilə bağlı təkliflər hazırlanır və noyabrın 1-nə qədər təqdim ediləcək. Daha sonra hökumətdən müzakirə olunacağı və minimum əmək haqqının artırılması ilə bağlı qərar qəbul ediləcəyi gözlənilir. Nəticədə bu, 700 mindən artıq vətəndaşın əmək haqqının artmasına, birbaşa onların gəlirlərinə təsir göstərə bilər. Bütövlükdə bu istiqamətdə müzakirələr davam edir. Təkliflərin hazırlanması və yeni büdcə paketinin müzakirə olunması nəticə itibarilə minimum əmək haqqının artmasına imkan verəcək. Sevinç Vaqifqızı, Xəzər Xəbər.